Salam əziz izleyiciler, Kübra Hanım'ı size təqdim edirəm. Bizim Kübra Hanım, 3 Kübra Hanım'ımız var. Kübra Hanım diz ağrılarından əziyyət çəkirdi, 20 çətinliyi var idi və bir de bel problemi var idi. Dizlərinə kök ciyərə müalicə etdik, belinə isə proloterapiya müalicə etmişik. Bir aydı və çox yaxşı nəticədir bir ay üçün, istədim siz də biləsiniz. Necəsiniz Kübra Hanım? Çox yaxşıyam, Allah sizdən razı olsun, Allah can sağlığı versin. Çox yaxşıyam, özümü yaxşı hiss edirəm. Bir kıçım of şey tamam, hiç ağrım yadım yoktu. Bir an bir bursunda biraz. O da qırdaq bərpası için biraz zamana ihtiyacımız var. Çok sağ. Ben nəticəni də paylaşarım. Söz verirsiniz gələcək 6 aydan sonra nəticəyə baxaq. Allah korusun, müşk gelmeyecek. Çünkü yaxşı olan çok gelmeyecek. Senden el çekmeyeceğim, ben hemen işe gelmeyeceğim. Çok sağ olun, çok sağ olun. Sağ olun.